King Box üzere 6 kat dünya şampiyonu Perviz Abdullayev'in Survivor macerası bu hafta başa çata bilər. Milli Az haber verir ki, belə ki, toxunulmazlık oyununda məğlub olan ünlülərin yarısı adanı tərk etməyə namizəd kimi Perviz'in adını qeyd ediblər. Perviz'i zəhbənd görən komanda yoldaşlarının bu addımı tamaşaçılarla yanaşı Survivor ekstra ekspertlerini de şoka salıb. Survivor'un en güclü keçmiş kadın iştirakçılarından olan Sema, komanda yoldaşlarının ünlülerin en güclü kişi iştirakçısı Perviz'in adını yazmağı tele xəyanət adlandırıb. Verilişin diğer ekspertler de Birleşme Partisi'ne bir hafta kalmış bunu Azerbaycanlı iştirakçıya karşı komanda yoldaşlarından arkadan vurulan zərbə kimi değerlendiriblər. Qeyd edək ki, gizli səs verme zamanı Ünlülər Adası'na sonradan gələn Ezgi adlı kız iştirakçısı ile Perviz'in adı 4 dəfə çıxıb ve beləliklə hər ikisi adanı tərk etməyə namizəd olublar. Sabah səs vermənin nəticələri açıqlanacaq və ən çox SMS yığan birinci və ikinci yerdə olan iştirakçılar hərəsi daha bir komanda yoldaşının adını çəkmək məcburiyyətində qalacaqlar. Beləcə, sabah Pərviz Abdullayevin də getməyə namizəd olduğu Survivor'u tərk edəcək şəxsin adı açıqlanacaq.